Salam, sabahınız xeyir, hörmətli YouTube və TikTok izləyiciləri. Sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində avtozavodun binalarının üst tərəfində deməli 4 sot torpaq sahəsi satılır. Hal-hazırda 9 mərtəbəni görürsünüz, yəni onun qarşısıyla gəlmək mümkündür. Bundan başqa bax təxminən 40-50 metrlikdən asfalt yol gedir. Hal-hazırda bir dəqiqə maşın keçməlidir həmin yoldan. Bax, həmin maşın, bax gördünüz, təxminən məsafə 40-50 metrdir. Eyni zamanda 20 A marşrutda ki, 20 marşrut keçdi. Bax, bura həmin küçədir. 4 sot torpaqdır. Qiyməti 20 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Uqlavoy torpaqdır. İndi sən bu torpağın ətrafını sizə göstərirəm. Ətrafda çoxlu sayda yaşayış var. Bax, bura həmin torpaqdır. Deməli, bu torpaqda üç tərəfdən fundamenti tökülüb. Eyni zamanda içərisində otaqların fundamenti tökülən yerlər var. Yenidən torpaq sahəsinin ərazisini mən sizə göstərirəm. Qiyməti 20 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bax, uqlavoy torpaqdır. Yenidən bax bu dörd yolu göstərirəm. Bax, təxminən deməli 40-50 metrlikdən dediyim kimi asfalt yol keçir. Eyni zamanda 9 nömrəli 9 mərtəbəli binanın qarşısından da gəlmək mümkündür. Yenidən mən sizə deməli həmin torpaq sahəsini göstərirəm. Bax belə sizlərə uğurlar.